Nizami rayonundakı məhəllələrdən birinin sakinləri onları haqlayan problemdən çıxış yolunu şikayet etməkdə görüblər. Yeni tikilməkdə olan obyektlər onların yaşayış sahəsinə çox yaxın olduğundan bunun tikinti normalarına zidd olduğunu deyən sakinlərlə rayon icra hakimiyyətinin fikri də üst-üstə düşüb. Paytaxtın Nizami rayonu, Naxçıvaniski küçəsi 38 sayılı binanın sakinleri həyətdəki ağızların qırılmasından və onların yerində dükan tikilməsi planında şikayet edirlər. Onların sözlərinə görə, yaşayış binası ilə yeni tikilən dükanlar arasında məsafə cəmi bir neçə metrdir ki, bu da insanların normal yaşayışına mane olacaq. Hər işe getmişik, günorta gəlmişik, həyətimiz zolaqlanıb. Bütün binamızın ətrafı hasara alınıb. Bazarı böyüdürlər, bazarı bundan artıq böyütməyin yeri yoxdur. Onsuz da evimizdə biz mal, hansı mal neçəyə satılır eşidilirik. Hansı malı, hansı toçkadan, hansı polkadan ala bilərik eşidilirik. Sakinlərin iddiasına görə tikilməsi planlaşdırılan dükanlar 8-ci kilometr bazarına aiddir. Bazar rəhbərliyindən bu iddiaya cavab ala bilmədiyimizdən üst tutduq Nizami rayon icra hakimiyyətinə. İcra hakimiyyətində isə dükanların tikintisinin qeyri-qanuni olduğunu dedilər və öz nümayəndələrini bizlə bərabər Naxçıvaniski küçəsi 38 ünvanına göndərdilər. Burada sakinləri bir də dinləyən rayon icra hakimiyyətinin memarı Azər Məmmədov dedi ki, kimsi tərəfindən gedə bilməz, çünki bununla bağlı hər hansı bir sənəd təqdim olunmuyor. Hüquqi təsdiq olan torpaqla bağlı hər hansı bir mülkiyyətini təsdiq edən bir sənəd təqdim olunmuyor. Ona görə hər hansı bir tikinti işləri əhali də rahat bilər ki, burada ola bilməz. Memarın sözlərinə görə normativlərə əsasən ticarət obyekti yaşayış binalarından minimum 6 metr məsafədə yerləşməlidir.